Xoş gəlmişsən mənim həyatıma. Bu günlər yanımda Emil Süleymanlı var. Salam. Və biz hardayıq? Biz bu günləri Ada Universitetindəyik. Bu günləri burada Novruz bayramına bağlı bir tədbir var imiş və mən ona gəlmişəm. Və indi Adəm Babazadə deyə biri var, o da gəlməlidir. Və Adəm gəlir və bu da Babazadə Edim. Xoş gəldin. Biraz sonra burada tədbir başlayacaq. Təxminən neçə nəfərlik olar bu auditoriya? 200-250 ola bilər. Tamam. Və gedirik hal-hazırda. Bir yer tapmışıq orada oturmağa. Son 4 dəqiqə 15 saniyə. Hal-hazır özümüzə yer tapmışıq və oturmuşuq. Xeyli adam var və bu universitetə həqiqətən çox bəyəndim. Yanında da Adəm. Nəysə, başlayır artıq. İşıqları söndürüblər və... Da-da-da-da, Novruz Holiday. Bunlar deyilsən bizim aparıcılarımızdır. Bu lənəti gəlmiş şeyə görə mən önümü görmürəm. Əziz qonaqlar, Ada Milli Qulubun təşkil etdiyi Novruz tədbirinə hər biriniz xoş gəlmisiniz. Əlçəl, əlçəl, əlçəl. Bad külək demək. Elə Bakının adı da Bad-ı Kübə, yəni küləklərin silkələdiyi şəhər mənasına gəlir. Bax, bunu bilmirdim. Əlimini çəkin. Müəllimələr gəlmədi, gərək orada oturaq. Çünki mən buradan heç nə görmürəm. Cazibələr baxış at. Kameranın zəriyyətkası qutardı deyə bura gəlmişəm. Burada kameranın zəriyyətkaya takmışıq, o da gitarı tapıb da onu çalır. Bu otaqda oyun otağı sayılırmış. Gəlirlər bura oyun oynamalı. Kaş bizim universitetdə də belə bir şeylər olar. Sizcə bu hansı mahnı ilə çalır? Hal-hazırda universitetin musiqi otağındayıq. Bu uşaq hər şeyi çala bilir. Hər şeyi çala bilir. Yox. Hər şeyi deyil. Universitet həqiqətən çox bəyənmişəm, ona görə də istəyirəm ki, belə ürəyim istəyəndə gəlib gedə bilim bura. Və dostlarım deyirlər ki, kitabxanaya qeydiyyatdan keçəndə istədiyim vaxt gəlib gedə bilərəmmiş. Direk kitabxanaya. Gəldik. Bax, işləyir. Kimisə kompüterində futbol gedir. Kitabxanaya gəlmişik, burada Bərkcan Güvənin kitabxana videosunu izləyirik. Adəm bəy, saçlarınızı nə ilə yuyursunuz? Daha çox işlənir. Danışıb qutardılar və bir şeylər başladı. Heç bir şey görmürəm. Qazandım. Yüksən. Övladları, qədim torpağa bahar bayramı gəlir. Qoy bu bahar bayramı gəlimizə, obamıza xoş, şad günlər gəlir. Və hal-hazırda gəlmişik binanın üstünə. Burada bir-iki dənə sinematik səhnə çəkə bilərik. Bəli. Onda başlayaq. They don't want the to be going nah nah nah. I'm coming back with the money in the bag. The roof is in my lap, yeah, I'm running for the cash. I come and go like a round, round, round. Putting in the work like I'm way behind. Still trapping on the Lolo. Lurking in the mall like I'm running from the popo. Remember when we did it for life? Was noticing all these frames got me trimming a knife. Always on some new thing like riding a bike. Let's do things in one. Tamam, bizim bu səhnələr çəkilənə qədər bir yerimiz dondu, haram. Bəli, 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 bəli. Yaddaşımız. Yaddaşımız dondu. Beynimiz. Beynimiz. Ələlə verin rəqs edək, əylənə, tongal qalıya. Yaxşı, üzgün çəkdi. Nə? Oy, bilə tema. Clickbait. Clickbait teması. Buraxın igizlər. Odada yangın. Odada yangın. Buraxın. Sen o 6. sınıf kitabın kavrında Şaşır Orta da Korkut değilsin. Hani göz göz teken oğlan sensen? Git. Hayır. Bir görüm kimlerdensen. Bence oğlu adına. Tanımadım oğul. Tarif et. Tarif? Uşağlıdan Bakı'da yaşıyorum. Kasay'da. Babam Aytin Ercili. Sizden zor olmasın. Zor kişi. Bana da kasif oldu. Siz isteyirsiniz. Size bu konsultasyon teşkil edeyim. Biraz botoks, biraz... Sanki pasaçım var. Bu ne giyindi böyle? Sizin mi dedi be? Ne değil? Sizi de... Ne danışır? Özü de 2018 Spring kalır. Yaxşı git. Ve sizin mahnılar ne dedi? Neye kulak asırsınız? Bizde çoxlu hit mahnılar var.
Вы не знаете, что такое хим? Очень and barmağlama. Sit down. Be humble. Sit down. Koda and be humble. Kodun ne söyledi? 1, 2, be humble. Klublarda büyümüşəm, he? Harada büyümüşsən? Klublarda! 32'lerin yanında. Göstereyim mi? Göster, göre. Dayan, bundan, bundan hareket. Oynuyorum da. Böyle oyun olur. Güzel oyun oynuyor. Bir bak, gör, bizim ikizler ne derek seni. Bizim kadınlar ince, güzel oldukları kadar yiğit mert olurlar. At minerler, kılınç vurarlar. Yiğitler de onları bulak başında, mağarada görüp severler. Ne? Mağar? Bulak? Hem de şehrin sentrinde. Hem de oca süzme indi trend değil. İndi oca barlarda risk yapıyor. Gaz bırakan. Oh yeah. Buradan böyle elinizin içini lan bir den yerde uzanın. Bir den yerde uzanın bak yok olurum. Neçe dəqiqə sonra. Over diamonds and rock. Smoke trees. Bizdə təşdoşluqlar. Hmm. Amma bizdə olur bəzi. Bura isə universitetin yemək xanasıdır. Film 2018-ci ildə Azad Azərbaycan Teleradio studiyalarında səsləndirilmişdir. Azad Azərbaycan Televiziya Radio Ayım şirkəti təqdim edir. Filmi səsləndirdilər. Nihad Əliyev, Emmi Süleymanlı, Babuzadə Adəm. İzlədiyiniz üçün təşəkkürlər. Bəs siz hazırda Emmi Süleymanlının tərzində bir sonlandırma görürsünüz, amma keçən Nihad Əliyev tərzinə. Bəs dostlar, videonu izlədiyiniz üçün sizə təşəkkürlər. Aşağıdan like atmağı və kanala hələ abunə deyilsinizsə, abunə olmağı unutmayın. Unutmayın. Belə. Onu da bilərsiniz. Gələn videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Bye bye. She wanted me to love tonight.